Ömer geldi. Arzat. Bu kimisi mahnısını okumuşsan yoksa öz mahnı mı? Öz mahnudur. Öz mahnudur. Sen merhabası kimisi mahnısı İlhame Hanım mahnısından başka hiç kim mahnısı okumamış. Sen yaman İlhame Hanım, İlhame Hanım değilsen he? Yani ki kadın yani ben... Hazırlaşırsan mesela ya böyle... Çoktan orada. Çoktan hazırsan. Ya da ki ruhu gelip girip haberimiz yoktu. Reinkarnasiya oğlum İlhame Hanım. O 8 yılından olup ağlam. Ya doğrudan bir tane 10 mahnısı da okumuşam ve onu neye göre adını çektim ki mahnı senden okumuşam. O hiç de yani. Hadi ben onda niye böyle cehamata fikir elin gönderdi obanın sen. Bir sənətkarı var, sesi... yaşın ne tergi var olmayan. Ki... Cavit'ten okumuşuz biz lahelerin birinde. Sonra bir neçe defa da okumuşuz. Bile birlikte dondu. Zarafat yanı. O yüzden yegane kiminse müellif manasını yeniden okumuşum. O da o mahnıydı. Onu da senden okumuşum. Ona güzel söz atırdım. Sağ ol canına. Sağ ol. Ha, ama sen dedim ki çok güzel geldi. Bu mahnı ekskluzif benim için yazılan eserdi. Rus, Ukrayn, Gürcü, Azerbaycan, Türk komandası işte. Çinli yok idi aralarında. Gelen proyektimde yani var. Yani bu nedir bu yığmışsan hamısın? Yani bir tane mahnıya göre bu boyda milleti niye mertko eləmişsin onu? Gör ne güzel, ne güzel işti ki Azerbaycanlı kızı ifa elədiyi mahnı. Rus komandası yazıb, Ukrayn komandası aranjman edib. Aha. Gürücü gibimizi salamlayıram. Gürücü burada ses yazması videonyasını edib. Aha. Klipini Türkler çekib. Aha. Lahenin... Birleşmiş Dövlətlər Təşkilatı. Lahenin rəhbər Azərbaycanlıdır bu qardı. İpaçısı da Roza Zərgərlidir. O da Azərbaycanlı. Gözəl. Xeyirli olsun. Roza fikirləşir ki, bax bunların hamısından oxudum. Yəqin ki oralarda yayınlanar. Gedərim oralarda da bir oxuyarım. Pul qazanaram. Toylara gedərim. Harada? Adın çektiğin o ülkelerde. Rusya'da mesela. Rusya, Can Türkiye. Yok, Rusya'nın da mahnında ama sen kim kireşit dostumsan ineliysen sağ ol. Roza Zərgərli 12 yıl bundan kafa uçkuduktan duyet okuyup. Ru TV, Mus TV Rusya'nın bir yıl o mahnını klipi orada veribler. Çoklu gastrol edilmişim. Kontrakta teklif edilir. Azerbaycan'dan Rusya'ya köçmemişim. İstanbul kızını eliyende de Kral TV, Türkiye bütün kanalları ha, iki yıl verdi. Evet. Ha, yine de teklif geldi, kontrak geldi. Roza Zərgərli Azerbaycan'a koyup hiç ara gidesi değil. Ona göre de rahat olun. Buradayım, canınız alacağım. Ha, bu kızıl gülün kökleri burada bitir. Evet. Çıkartmak olmaz. Yani, çıkartsız olacak. Evet, aydın da, aydın da. Yani aynı tüzar. Gitmiştin, geldin, hoş geldin. Gördün onu dartı getirdim ki, haber yer. Haber yer orada hiç de yok. Hoş gününüz olsun. Hoş gününüz olsun. Ha, gitmiştim. Mecbur gitmiştim. De, mecbur yani. Gitmişsen ama mecbur gayetmişsen yoksa... Yok, yani bilirsiniz ki dünyada baş veren bu pandemiya vaxtlarda mən məcbur oldum, getdim. Getdim orada 3 il orada yaşadım, işlerimi orada qurdum, studiya açdım orada və s. Yani nə işdən məşğul o işlerimizi, burada gördüyümüzü, bütün orada gördüyü işlerimizi. Təbii ki, mən neçə ildir yani bu səhnədəyəm, neçə ildir yani bu musiqiyle məşğuluyam. Məni tanıyanlar bilir, tanıyır. Mən öz vətənimi istəyirəm. Mən buranı sevirəm. Çünki burada mənə qiymət çox verirlər. Çünki burada mən efirlərə çıxıram. Burada məni istəyənlər var, sevənlər var. Elə biri Roza xanım. Mənlə biz orada əlaqə saxlayırdı. Həmin ərəfədə bir çox ifaçılar oraya getdi və səni çıxırıq və digər bir neçə dostumuz var, onları da çıxırıq. Əslində sevinmişdik ki, onlar oraya gelirlər. Yəni dedik, bəlkə də qayıtmazlar. İndi pandemiyanı bu qədər uzun istəmirdi. Bu getmişdi, onlar təsadüfən qalmışdı. Təsadüfən qalanlar da oldu, bilə-bilə gedənlər də oldu. Onlar, yəni, ad çəkmirik. Ad çək. Ad çəkim. Hə, ad çək. Bax, Quentin Tarantino. Amma bizdən ad istəyir ha bu həmişə. Mən səndən ad istədiyim nə vaxtsa. Mən səndən ümumiyyətlə ad istəmişəm. Bax, indi bax, sən indi məni inəliysən, mən də başlasam. Janr olaraq. Janr olaraq, o janrın adı yoxdur. Aydındır, mən elə də başa düşdüm, o janrın adı yoxdur. Amma ki, mən bilirəm ki, həmən anda mən... Onlar kimi getməmişdim, yenə də deyirəm. Mən getməliydim, çünki mənim ailəm, uşaqlarım orada oxuyur, orada yaşayır, orada evim, eşiyim var. Ona görə mən ora getdim, məcbur oldum, getdim. Çünki burada bilirik ki, burada yox, dünyada ümumiyyətcə vəziyyət ağır idi. Mən də burada tək alınmırdı, getməliydim, getdim. Amma o dediyimiz ki, o janrın adı yoxdur, onlar bəli, mən gördüm, çox gəldilər, getdilər. Təbii ki, mən də sevmirəm o janrı. Nə də istəmirəm də o janrı eşitmək. Çox gəldilər, getdilər, aləmi də bir-birinə qatdılar. Orada yəni, hər kəsin özünün
öz yani hürmeti, öz sambalı, öz kıymeti var da ya açıq deyək. Yani bunların hamısı geldi, karıştırdılar alemi birbirinə. O da tabii ki ben o işe karışmıram. Orada yoxam ben. Bak şimdi qayıtmısan ve bu 4 il ərzində kimleri sən yerini dar edirsən artık burada da. Çok güman ki. Biraz baxırlar ki, bu yenə qayıtdı. Gəldi bu yenə. Gəldi, indi biz ne eləyəcəyik? Necə fikirləşirsən? Əvvəlki o yerin ki var idi, o doldu mu yoxsa boş qalıb hələ? Yox, mənim yerimi hələm ki dolduran yoxdur. Çünki bir məndən getmir söhbət. Hər bir kəs, hər bir müğənni öz janrına uyğun olaraq, hər kəsin öz sevdiyi var. Hamı məni sevməz ki. Mənim öz sevənlərim var. Mənə öz, kimsə necə baxır, musiqimi sevir. Kimsə sənətkar kimi baxır. Kimsə ola bilsin ki, mən trenddə ola bilmərəm. Amma mən bilirəm mənim musiqimi sevirlər. Trend, trenddə ola bilmərəm deyəndə ki, sən musiqini, zövqlü musiqini bilən insanların trendindəsən. Ona görə narahat olma. Aslında ona gəlirəm də. Yəni, mən... yəni hər bir sahənin, hər bir şeyin öz trendi, öz popülarlığı var. İndi kimlərsə daha çoxluq təşkil eləyirsə, o demək deyil ki, sən trenddə deyilsən. Sən də trenddəsən. Yox, mən istəmərəm də bugünkü olan trend var. Açıq deyirəm. Gəlin açalım, baxalım bizim bugünkü trenddə görək kimlərdir. Gəlin baxaq da, baxaq ki, bəlkə maraqlı, trenddə maraqlı. Yəni son zamanlarda Röya xanımdan başqa trenddə düşən. Röya xanım deyil. Ondan başqa trenddə düşən, belə də sənə təqdim edən bir ifaçı yoxdur əslində. Gəl görüm trendi göstərək, gəl. Geç. Mən yox, hər şey. Mən bunu... Biz qoca adamlar sən Allah, mən... Mənim telefonum qəribə. Aha. Ha, Röya, düzdür. Yok, ben Röya Hanım'ı demirəm. Müzik ve müzika üzere. Müzik üzere. İki şey üzere. Demeli Röya tut elimden. Namik Qaraçıxurlu da var burada. Namik Qaraçıxurlu'na intizarı müqayisə eləmək de düzgün deyil axı. Fərqli fərqli janrlar. Yok, onu demirəm. Sonra kim var? Bu kimdir? Balali ve Aydın Sani. Aydın Sani var. Ondan sonra telefonum dondu. Ha, donmadı, öz demir saatları. Sadece adları çekmek istemiyor. Adları çekmek istemiyor. Telefonum dondu. Donmadı, donmadı. Kuzu keserim sen. Yani beni sözüm başka cüre başa düşülmesin. Ben istemiyorum de hiç kesten ne de kimese söz de atmıram. Ben Röya Hanım'ı da çok istiyorum. İşbirliğimiz de olup, hamı bilir. Yani biz bir pakalini olmuşuq. Yani tabii ki sevirəm ben Röya'nın musiqilerini. Ben yok hamı sevir. Evet. Təbii ki, xalq qiymət verməlidir. Yox, estağfurullah, mən onu demirəm. Mən Röya xanımı demirəm. Dəyişmirəm. İndi ola bilsin, mən artıq demirəm ki, mən bütün günü oturub trendə baxıram. Arada birdən çıxır elə bir insanlar. Dünənə qədər o dediyiniz adamlar idi də. Yəni, başa düşdüyü yaşı ki, heç o adam sevinir ki, Röya gəldi trendə düşdü. Röya, xoş gəlmişsən trendə. Çünki bir zövqlü musiqi də eşitsinlər. Tez-tez gələsən, səni görək. Sənin timsalında belə zövqlü ifaçıları görək trenddə.